Bizi günahlandırır, günahlandırmaya çalışır ki, İsrail'de səfiri yaşırsınız. Amerika ile de yola gitmeyen bir ülkede, İran, belə baxanda. Amerika ile İsrail müttəfiq hesab edilə bilərlər və onların da İranla bağlı öz planları var. Burada indi nüvə məsələləri ilə bağlı prosesə daha çox aydınlıq gələndən sonra planın nə olduğu bəlli ediləcək. Məsələ ondan ibarətdir ki, məsələn, Amerika Birləşmiş Ştatlarının Ermənistanda səfirliyi var. Amma İran heç vaxt durub demir ki, niyə burada səfirliyi var? Ay Ermənistan. Nancy Pelosi gəldi. Bəli, Nancy Pelosi gəldi. Bir artıq əski cümlə eşitmədik İran rəsmilərindən. Demək ki, bunun qərəzli olduğu, bunun düşmənçilik səbəbindən yarandığı bəllidir bütün ictimaiyyətə. Biz bu proseslərə necə davam eləməliyik, necə bir münasibət bildirməliyik və ya bəsləməliyik? Elədiklərinə, elədikləri formada cavab mı vermək, yoxsa necə? Dövlət səviyyəsində aparılan siyasi xətti bəyənirəm və dəstəkləyirəm. Nədən ibarətdir? İran hər dəfə bizə qarşı təxribat öyrətdikcə, qorxu əməliyyatı keçirdikcə, Azərbaycan Respublikasının hərbi siyasi rəhbərliyi sərin ağılla, soyuqqanlıqla özlərinin asimetrik həmlələrini davam etdirirlər İrana qarşı. Bilirsiniz, hər dəfə təxribat olduqca Azərbaycan daxilində müxtəlif şəhərlərdə əməliyyatlar keçirilir və onları buradakı şəbəkələri darmadağın edilir. Özdə məndə olan məlumatlara görə, hətta bizim cənub bölgəmizdə bilirsiniz, onlar sıx şəbəkələşmişdilər. Çoxu qaçıblar, qaçaq yolla çıxıb sərhəddən qaçıblar İrana. Təsəvvür edin, necə bir baskı altındadılarsa və divin canı Şüşədə olduğu kimi el məsəli var belə, divin canı Şüşədədir. Bunların da canı Azərbaycanda agentura şəbəkəsindədir, Rəhman bəy. Bugün onlar terroru hansı kimlərin əlindən eləyə bilirlər, şəbəkənin əli ilə. Biz şəbəkəni dağıtdığımız halda İranın buradakı təsir mexanizmləri əhəmiyyətli dərəcədə azalacaq. Və yoxa çıxacaq, nəticə itibarilə Azərbaycan suverenliyinə biraz da dəyər qatılacaq, biraz da daha Azərbaycan qəddini, qamətini dirçəldəcək və özünün həm xarici, həm də daxili siyasətini müstəqil şəkildə daha yaxşı formada yerinə yetirəcək. O ki, qaldı ictimai şura, görüləcək işlər çoxdur. Sizin gördüyünüz işi alqışlayıram, bəyənirəm. Ayrı bir 24 kanalına xüsusi təşəkkür edirəm ki, sağ olun, belə marifləndiriş abarız.